və biz bu pulu necə geri qaytara bilərik, hansı ki, heç əziyyətsiz, çox rahat şəkildə 2 dəqiqə həll etmək mümkündür. Ola bilər ki, hər hansısa bir xidməti bəyənmərsiniz, bununla da bağlı pulunuzu geri ala bilərsiniz. Məsələn, mən bilənlər bilir, biz eBay təlimlərimizdə nömrələr üçün Talkodan istifadə edirik. Hansı ki, güvənlik üçün Amerika nömrələri alırıq orada. Nömrələri aldıqdan sonra, işimiz bitdikdən sonra bu göstərəcəyim üsul vasitəsilə siz Talkodan pulunuzu geri ala biləcəksiniz. Nümunə olaraq da elə mən bir neçə provlar da etmişəm ki, təsdiq hamısını göstərim siz istifadə elə bir yerdə. İndi necə? iPhone-da göstərim, sonra Google Pay-də də link bölüşəcəm videonun açıqlama hissəsində. Sonradan rahatlıqla edə biləcəksiniz. Bu göstərdiyim birinci hissədəki report olan apple.com klikləyirik, açılsın. Birinci hissəyə daxil oluruq. Burada belə bir səhifə açılır, qarşımıza